Davam Ümumi Respublika Gənclər Hərəkatı Qarabağ meşələrini qoruyaq adlı beynəlxalq kampaniyaya start verdi. Kampaniyanın başlanmasına səbəb ermənilərin işğaldan azad edilən ərazilərdə 28 il boyunca törətdikləri vəhşiliyi, təhvil vermə prosesində isə meşələrin qırılmasına, evlərin, məktəblərin yandırılması barədə məlumatları dünya ictimaiyyətinin diqqətinə çatdırmaqdır. Biz Davam Ümumi Respublika Gənclər Hərəkatı olaraq belə bir qərara gəldik ki, müxtəlif beynəlxalq təşkilatlara bu mövzu ətrafında hazırlanmış prezentasiyalar göndərək, paralel olaraq onlara məktublar ünvanlayaq. Birləşmiş Millətlər Təşkilatı, paralel Avropa Parlamentinin Yaşıllar Azad Avropa Birliyi fraksiyasına və bu fraksiyaya üzv olan 16 dövlətə, hansı ki onların yerli partiyaları bu fraksiyada təmsil olunurlar. Bu partiyaların hər birinə Qarabağda baş verən ekoterrorla bağlı məktublar və prezentasiyalar göndərək ki, bu vəziyyətin, real vəziyyətin nə olduğunu görsünlər. Kampaniya ilə yanaşı gənclər müxtəlif hashtaglərlə sosial mediada Qarabağ həqiqətlərini dünya oxucularının da diqqətinə çatdırmaq üçün xüsusi rejimdə işləyir. Məktub artıq hazırdır, lakin göndərməyi artıq bu günlərdə biz göndərəcəyik həm Birləşmiş Millətlər Təşkilatına, həm Avropa Birliyinin Yaşıllar fraksiyasına göndəriləcək, həmçinin də mən özüm Van Yangul cəmiyyətinin üzvüyəm, orada paylaşımlar edəcəm, həmçinin Forbes cəmiyyətinə çatdıracam bu həqiqətləri, həmçinin Global Qutvan Təqaid proqramında iştirakçılar arasında işıqlandıracam, Amerikada, Avropada olan dostlarımla bölüşəcəm. Yəni çalışdığım qədər bu həqiqətləri, Ermənistanın vandalizmini dünyada mediasına çatdırmaq üçün əlimizdən gələni edəcək. Davam Ümum Respublika Gənclər Hərəkatı Azərbaycan ictimaiyyətinin başladıqları bu kampaniyada fəal iştirakiya çağıraraq Gəncə Bərdə terrorunda olduğu kimi sosial media üzərindən aktiv vətəndaşlıq mövqeyini ortaya qoymasını xahiş edir.